Müharibəsində həsr olunmuş tədbirlər silsiləsini davam etdiririk. Zəfər yolunun zirvəsi adlanan kompozisiyamızı sizə təqdim edirik. Azərbaycan istər siyasi, istərsə də sosial-iqtisadi sahələrdə
Dünya ülkeleriyle bütün istikametlerde uğurlu əməkdaşlıq edən dövlətlər sırasındadır. Ermənistanın ülke əhalimizə karşı cinayetkar terror hücumlarına Azərbaycan yalnız ve yalnız döyüş meydanında layıklı şekilde cevap verir ve helak olan mülki şəxslərimiz ve şehitlerimizin qisasını alır. Azərbaycan ordusu Cənab Ali Başkomandanın rəhbərliyi ve liderliğiyle hərbi güc ve potensialımızın möhkəmlənməsi uğrunda həyata keçirilmiş dövlət siyasətinin nəticəsində ən yüksək resurs ve təminata malikdir. Ve bu uğurlar Azərbaycan ordusunun qələbəsinin təminatıdır. Azərbaycan ordusu ən müasir silah ve texnikaları sahibdir. Ve döyüş meydanında heç bir kənar qüvvələrin təsiri olmadan zəfər çalır. Gəncə, Bərdə, Dərtər ve diğer rayon ve şehirlerin mülki əhalisinin sıx yaşadığı əraziləri xüsusi olarak seçilmesi ve davamlı ateşe tutulması Ermənistanın azınlaşmış hərbi ve siyasi rəhbərliyinin birbaşa gösterişi ve tapşırığı ile hayata geçirilir. Bu cür riyakar ve mənfur əməllər ordumuzun döyüş meydanında elde ettiği uğurlar ve yeni ərazilərin işğaldan azad olması ile nəticələnir. Uşağın anasıdır, köpe şahlar. Ne tek deyik biz? Tamam. Yok, yok. Salamatlar peşkini. Bu namer hareketler Azərbaycan halkının iradesini bilebilmez sınırıcıdır. Bizim iksasımız büyük meydanı. Bəzən insanı bildik ki, yüzlü şəhərini işğaldan azad etmək mümkündür. Müzəffər Azərbaycan ordusu bu şərəfli missiyanın öhdəsindən gələ bildi. Yüzlü şəhəri işğalçılardan azad edir. Heç bir qüvvə bizi dayandıra bilməz. Heç bir qüvvə Azərbaycan xalqının iradəsi qarşısında duruş gətirə bilməz. Və Azərbaycan xalqını əmin etmək üçün bundan sonra da öz fəaliyyətində ölkəmizin, xalqımızın milli maraqlarını qorumaq üçün əlimdən gələn, əsirgəməyəcəyəm. Heç bir təhdid, heç bir təzyiq mənim iradəmə fəsh edə bilməz. Yaşasın. Azərbaycan xalqı, Qarabağ, Azərbaycan. Azərbaycana qarşı törədilən bu terror aktlarının əsas məqsədi riyakar və mənfur düşmənin ölkə rəhbərliyi döyüş meydanındakı məğlubiyyətini pərdələyərək mülki şəxsləri qətlə yetirməklə nüfuzunu yüksəltməyə çalışır. Şəhidlər qeyrət tacı, ucalıq zirvəsidir. Şəhidlər haqqın səsi, azadlığın nəğməsidir. Şəhidlər yatan qəbir istiqlal türbəsidir. Şəhidlər Tanrımızın sevdiği bəndələrdir. Şəhidlər ömrü heç vaxt, ömrü dünya qədərdir. Şəhidlər candan artıq sevdilər ana yurdu. Şəhidlər qoymadılar sənə ocağı, odu.
Şəhidlər qazandılar müqəddəs şəhidadı. Şəhidlər bu torpağın, bu xalqın qan yaddaşı. Şəhidlər igidliyin, hünərin yol yoldaşı. Sabahların zəfəri, Azərbaycan əsgəri. Qov vətəndən düşməni, Azərbaycan əsgəri. Qəm libası geyməsin, bizim çiçəkli dağlar. Güllə səsi, top səsi, eşitməsin uşaqlar. Mərd ordumuz yaşasın, bu torpaqdan güc alsın. Üç rəngli bayrağımız yüksəklərə uzalsın. İgidlərin sayə gəlib sayılmaz, tarixinə ad salıblar silinməz. Oğlun, qızın kimsələrə əyilməz. Azərbaycan, mənim ana vətənim. Boş qoyum sinənə, ey ana vətən. Oğlum var, qızım var, dadına yetən. Zalimlar əliylə geçsən də kəfən. Artırıq axrına çıxaq düşməli. Xalq ilə görüşməyə üzü olar oğullar. Xalq ilə qarışmağa sözü olar oğullar. Xalqın beyni, yüreği, gözü olar oğullar. Meydan sizindir bugün. Bu torpağın odunu yer üzünə yayanlar. Yurdun hər qarışını göz bəbəyi sayanlar. Məhzəti rəsimiyə, babəki oxşayanlar. Meydan sizindir bugün. Qarı təmiz, qəlbi sağ, eşki duru olanlar. Çöhrəsində, düzündə haqqın nuru olanlar. Canında el qeyrəti dağ yürürü olanlar. Meydan sizindir bugün. Ocağa keşik çəkən, gül qoruyan kimsələr. Bəd nəfəsdən, yad gözdən, el qoruyan kimsələr. Dillərin hücumundan dil qoruyan kimsələr. Meydan sizindir bugün. Nə bəxşişdir, nə paydır, nə hədiyə, nə sovqat. Zəhmətin bahasıdır, bizə verilən həyat. Qatar vətəndaşlarım, qeyrətlə çalın qanad. Meydan sizindir bugün. Qoy lərziyə gəlsin bütün kainat. Ölüm məhkum olsun, yaşasın həyat. Təkcə bunu bilsin, bilsin varidat. Zəfər zəngi çalsın türkülərimiz. Belə yad edin şəhidləri siz. Əsla şəhid deyil, siz şahid olun. Siz vətən yolunda mücahid olun. Yumruq tək birləşin, tək vahid olun. Sevinclə döyünsün məğrur qəlbiniz. Belə yad edin şəhidləri siz. Allah bağışlamır heç günahları. Yer üstündə ölən yer Allahları. Bugün gələcəyi, xoş sabahları qurub yaradacaq bizim nəslimiz. Belə yad eyləyin şəhidləri siz. Xalqımız 30 ilədək davam edən bir ləkəni üstündən
yerlərini təmizlədi. Tariximizi cəsur, mübariz Azərbaycan əskərinin əli şücayəti ilə yenidən yazdı. 1 milyondan artıq insana 30 ilə dək bir müddətdə köçkünlük acısı yaşadan, dədə-baba torpaqlarımızı işğal yolu ilə sahiblənib, sərbətini mənimsəyən, mədəni abidələrimizi, yurd yerlərimizi viran qoyan Ermənistan haqq savaşında məğlub oldu. Ölkə başçısı Ali Baş Komandan İlham Əliyevin gecə saatlarında xalqa verdiyi bu müjdəli qələbə xəbəri bütün Azərbaycanı ayaqda saxladı. Böyükdən kiçiyə hər kəs bu müjdənin bəxş etdiyi sevinci yaşadı, paylaşdı və paylaşmaqda da davam edir. Ermənistan qəsbkarlıq niyyəti ilə başladığı işğalçılıq müharibəsində məğlub tərəf oldu. Əzəli Azərbaycan torpağı olan Qarabağın geri qaytarılması, Xocalının intiqamı uğrunda başladığımız müqəddəs müharibənin böyük və ehtişamlı qələbə ilə sona çatması xalqın və haqqın qələbəsidir. Xoşbəxtəm ki, biz öz vətənimizə, doğma Qarabağımıza qayıdırıq. Qarabağımızın tacı olan Şuşaya qayıdırıq və bu torpaqlarda əbədi yaşayacaq. Biz fəxr edirik ki, qəhrəman Azərbaycan xalqı bu qələbəni döyüş meydanında qazandı. 300-ə yaxın yaşayış məntəqəsi, o cümlədən Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı, Şuşa şəhərləri, Hadrut, Suqovşan və digər qəsəbələr döyüş meydanında azad edildi. Azərbaycan qələbə zəfərinə əskərlərinin rəşadəti ilə imza atdı. Qarabağ Azərbaycandır və nida ifadəsi artıq bizim qələbəmizin rəmzinə çevrildi. Yaşasın Azərbaycan! Siyasətçilər çox araşdırma aparacaq. Təhlil və diskussiyalarda çox məqamlar aydınlıq gətirəcək. Amma bugünümüzün hazırki həqiqəti, reallığı isə budur ki, vətən müharibəsi Azərbaycan xalqının nəyə qadir olduğunu bir daha göstərdi. Bugün səhər Ermənistan silahlı qüvvələri bir neçə istiqamətdə müxtəlif növ silahlarla, bu cümlədən ağır artilleriyadan istifadə edərək bizim yaşayış məntəqələrimizi, eyni zamanda hərbi mövqelərimizi atəş edir. Yəni, Ermənistan işğalçı dövlət və bu işğala son qoymalıdır və son olacaq. Biz haqq yolundayız. Bizim işimiz, haqq işimiz və biz nədər çalacaq? Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Biz ədaləti bərpa edirik. Ərazi bütövümüzü bərpa edirik. Bunun əvvəldən sonra Cəbrayil şəhəri adı dedik. Cəbrayil bizimdir. Müdafəni köyüksün ərazisi işğaldan azad edilmişdir. Füzuli şəhəri işğalçılardan azad edilir. Füzuli şəhərindən Azərbaycanın üstündəki bayrağı dolduruldu. Zəngilan şəhəri. Zəngilan şəhəri məhzun ərazisi işğaldan azad olmuşdur. Qubadlı şəhəri. Yaşasın Qubadlı şəhəri. Qubadlı Azərbaycandır. Böyük məharət və qürur istəyirə bəyən edirəm ki, Şuşa şəhəri işğaldan azad edildi. Hükümətlərimiz altında Şuşa şəhəri işğaldan azad edildi. Ağdam bizimdir. Ağdamlarımız işğaldan da bulundu. Kəlbəcə bizimdir. Azərbaycanın dövlət məhəbbəti Kəlbəcə şəhərində qarabağ qazanır. Laçin bizimdir. Qarabağ bizimdir, Qarabağ Azərbaycan. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan.
Azərbaycan öz istədiyindən ayrıldı, tarixi ədalətin bərpa etdi, beynəlxalq hüququnu bərpa etdi. Müharibə dövrümüzdən deyilir ki, bizim dəmir yumruğumuz həm birliyimizi, həm də gücümüzü təcəssümdür. Və bu dəmir yumruq düşmənin bilinir. Bugün bütün dünya görür ki, Qarabağ Azərbaycandır. Xoşbəxt adamım ki, ata vəsiyyətini yerinə yetirir, Şuşanı azad edir, bu böyük qələbədir və şəhidlərimizin ulu ürəyin ruhu şaddır. Gözün aydın olsun Azərbaycan. Gözün aydın olsun dünya Azərbaycanları. Azad edilmiş Şuşa şəhərində müttəfiqlik haqqında imzalanan birgə bəyannamə bizim gələcək işbirliyimizin istiqamətini göstərir. Qarabağ tekrar eski ihtişamına və öz kimliyinə kavuşacaqdır. Bundan hiç şüphemiz yok. Türkiye olarak azatlık mücadelesinde olduğu gibi yeniden inşa faaliyetlerinde de kardeşlerimize her türlü katkıyı veriyoruz, vermeye de devam edeceğiz. İşlerine aparılır. Bugünkü Azərbaycan bütün tarih boyunca en güzretli Azərbaycandır ve hiç vakit çok eskilik tarihinde indiki kadar Azərbaycan gücü olmamıştır. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.